Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Avropa İnsan Hüquqları Məhkəməsi Azərbaycan jurnalistlərinin şikayəti üzrə kommunikasiyaya başlayıb. Avropa İnsan Hüquqları Məhkəməsi Azərbaycan jurnalistlərinin şikayəti üzrə kommunikasiyaya başlayıb. Vəkil Fariz Namazlının Facebook səhifəsində yaydığı məlumata görə, Milli Məclisin keçmiş deputatı Cəlal Əliyevin şikayəti üzrə Cinayət Məcəlləsinin 147-ci maddəsi ilə həbs olunan Yaşar Ağazadə və Rövşən Mahmudovun şikayəti üzrə Avropa İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsinin pozuntusunun olub-olmaması ilə bağlı. 2009-cu ildə Təhmasib Novruzovun şikayəti əsasında Cinayət Məcəlləsinin 148-ci maddəsi ilə 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilən jurnalist Sərdar Əlibəylinin 2 şikayəti üzrə, Əli Rəşidoğlu Həsənov adlı jurnalistin 2018-ci ildə Cinayət Məcəlləsinin 148-ci maddəsi ilə 6 ay müddətində məhkum edilməsinə dair şikayəti üzrə kommunikasiyaya başlayıb. Avropa Parlamentinin deputatı Federica Mogherini'nin diqqətini hüquqşünas Emin Aslan'ın həbsinə çəkib. Avropa Parlamentinin Liberallar və Demokratlar qrupunun nümayəndəsi Marietta Cech, Azərbaycanda insan hüquqları üzrə hüquqşünas Emin Aslan'ın həbsi ilə bağlı sorğu ilə Avropa İttifaqının Xarici Siyasət Xidmətinin rəhbəri Federica Mogherini'ə müraciət edib. Deputat Aslan'ın həbsini Azərbaycanda hələ 2014-cü ildə başlamış və 2018-ci ildə Əliyevin yenidən prezident seçilməsindən sonra da davam edən hüquq müdafiəçilərinə və Azərbaycan vətəndaş cəmiyyətinə qarşı mübarizənin pik nöqtəsi adlandırıb. Avropalı parlamentari Morginin rəhbərliyi etdiyi xidmətin Aslanın həbsindən xəbəri olub-olmadığını, xəbər varsa bu addımı pisləmək və Azərbaycan hakimiyyəti qarşısında bu məsələni qaldırmaq niyyətində olub-olmadığını soruşur. Avropa Şurası Parlament Assambleyasında Bakını yeni xoşagəlməz xəbərlər gözləyir. İyunun 25-29-unda Strasburgda Avropa Şurası Parlament Assambleyasının yay sessiyası keçiriləcək. Sessiyanın ikinci günündə Lüksemburglu deputat Yves Grushenin Rusiyada, Azərbaycanda və bir sıra digər ölkələrdə QHT-lərin hüquqlarının pozulması haqqında məruzəsi deputatların mühakiməsinə çıxarılacaq. Avropa Şurası Parlament Assambleyasındakı mənbələrdən verilən məlumata görə, məruzənin yazılmasının təşəbbüskarları hüquqi məsələlər və insan hüquqları komitəsi olub. 2016-2018-ci illərdə baş verən hadisələri təhlil edən komitə, Avropa Şurasının üzvü olan bir sıra ölkələrdə QHT-lərin fəaliyyətinə qoyulan yeni qanunvericilik məhdudiyyətlərindən və onlara qarşı getdikcə daha çox düşməncəsinə münasibət göstərilməsindən narahatlığını ifadə edir, deyə o bildirib. Yasamal rayon icra hakimiyyəti uşaq bağçasında baş vermiş olayla bağlı Təhsil Nazirliyini susadı. Özəl uşaq bağçalarının qeydiyyata alınması və fəaliyyətinə nəzarət Təhsil Nazirliyi tərəfindən həyata keçirilir. Kim nə əməl törədirsə, məsuliyyəti də özü daşıyır. Bu sözləri Yasamal rayon İcra Hakimiyyətinin İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsindən Zöhrab Cəfərov Yasamal rayonunda yerləşən və uşaqların döyüldüyünü əks edən videosu yayılan Kid Studio Uşaq Mərkəzinin lisenziyasız fəaliyyət göstərməsinin səbəbinə aydınlıq gətirərkən deyib. Qeyd edək ki, Təhsil Nazirliyinin lisenziya verməməsinə baxmayaraq, bu qanunsuz bağçanın Yasamal rayonu ərazisində necə fəaliyyət göstərməsinə və rayon icra hakimiyyətinin bu qanunsuzluqdan niyə xəbərinin olmamasına qurumdan aydınlıq gətirilməyib. Qeyd edək ki, uşaqlara qarşı zorakılıqla məşhurlaşan bu bağçada aylıq ödəniş 250 manat təşkil edir. Kifayət qədər yüksək məbləğ olduğu üçün bağçanın fəaliyyəti diqqət çəkməli idi. Deputat Vahid Əhmədov icra hakimiyyətini ittiham etdi. Son vaxtlar ekologiya ilə bağlı ciddi problemlər müşahidə edilir. Bunu Milli Məclisdə çıxışı zamanı deputat Vahid Əhmədov deyib. Onun sözlərinə görə, Bakıda ağacların qırılması və yerində göydələnlərin tikilməsi ekoloji durumu pozur. Düzdür, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ağac qıranlara qarşı cərimələr tətbiq edir. Amma buna rəğmən, ağacların qırılması halları davam edir. Deputat xatırladıb ki, Göyçayda körpünün çökməsi də ekoloji tarazlığın pozulmasının nəticəsidir. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.